Weighted table forması vasitəsilə, DAX-da yazacağımız formula vasitəsilə biz müəyyən əməliyyatlar təbii ki, həyata keçirə bilərik. Onlardan bir nümunə göstərəcəm sizə. Məsələn, bizim burada filiallar üzrə belə deyək, cədvəlimiz var. Hansı ki, burada filiallarımızın adı var. Transaksiyalar cədvəlimizdə isə bizim ümumi belə deyək, çatdırdığımız bağlamaların sayı və s. kimi məlumatlar var. Biz görmək istəsək ki, məsələn, hər filial üçün nə qədər bir əməliyyat həyata keçirilib. Bunu təbii ki, related table vasitəsilə həyata keçirə bilərik. Məsələn, belə deyək, yazaq çatdırılmış bağlama sayı adlı bir sütun əlavə edək. Və biz burada nə edəcəyik? Biz SUMX formulası və related table vasitəsilə bağlanacağıq TR cədvəlimizə. Expression işləmizdə isə yazacağıq ki, bizə gəlsin demək bağlama sayı. Bu zaman nə baş verəcək? Bu zaman artıq bizim hər filialımız üzrə çatdırılmış bağlamalar bizdə görünmüş olacaq. Və əgər biz bunu SUMX yox SUM forması vasitəsilə həyata keçirilmiş olsaydı, deyək ki, bunu da adını yazaq, ümumi bağlama sayı, bu zaman nə baş verəcəkdi? Sam TR bağlama sayı sütununa istinad etsəm, artıq məndə gördüyümüz kimi bütün rəqəmlər eyni olmuş oldu. Yəni, ümumi bağlama sayını görmüş olardıq. Bu iki datadan biz nə əldə edə bilərik? Bu iki datadan biz artıq hər filialın, belə deyək, ümumi hər filialın payına düşən neçə faiz bağlama sayı var? Bu məlumatı əldə edə bilərik. Bunun üçün də yeni bir sütun əlavə edərik. Adını qoyaq, məsələn, faiz nisbəti bərabərdir. Deməli, bağlama sayı bölünsün ümumi bağlama sayına. Bu zaman artıq biz dəqiqə sütunumuzun adı səhv seçildi. Ona görə error verdi təbii ki. Deməli, OK-ə klik edirəm. Burada da 2 bərabər var. OK-ə klik edirəm və artıq məndə belə deyək, rəqəmlər görünmüş oldu. Bunun formatını da dəyişirəm, faizə gətirirəm və artıq məndə hər filialın payına düşən bağlamaların sayı görünmüş oldu. Bunu mən deyək ki, vizuallaşdırmaq istəsəm, gəlirəm Workspace-imə, filialımı seçərəm və deyək ki, faiz nisbətimi seçərəm. Artıq məndə həmin dəyərlər görünmüş olur və kolumsdan value satıram ki, belə deyək, rəqəmlər anlaşılan olsun. Və artıq bu şəkildə biz hər filialın payına düşən, məsələn, Bakı filialının payına düşən 23,94%, Gəncə 29,29% və s. kimi məlumatları artıq görmüş olaram. Biz related table formulasını həmçinin də mejələrin yazarkən də istifadə edə bilərik. Məsələn, gəlin elə eyni yazdığımız new column-da yazdığımız formulanı elə mejədə də yazaq. Bu zaman nə baş verəcək? Baxaq, məsələn, yazaq. Mejə adını qoyaq və faiz. Bərabər olsun, yenə də eyni qayda ilə SUMX. Deməli, related table. TR cədvəlinə bağlanaq. Və expressionımız isə TR cədvəlində olan bağlama sayıdır. Bölünsün. SUMX TR cədvəli expressionımızda yenə bağlama sayı olaraq qeyd edək ki, ümumi belə deyək, bizim üçün nəticə versin. OK-ə klik edək və mejəmiz hazırdır. Bunu biz vizualizasiyamıza əlavə etsək, baxırıq ki, nə baş verir. Burada bütün belə deyək, faizlər 100% olaraq qeyd olunur. Yəni, bizim istədiyimiz nəticə olaraq qeyd olunmur. Bunun da həll etmək yolu artıq bizim burada başqa bir formanı əlavə etməkdir ki, bu da all formulasıdır. All formasını əlavə edərkən biz belə deyək, all formasını qeyd edirik ki, artıq o hər bir belə deyək, filial üzrə müvafiq nisbətləri hesablaya bilsin. Deyək ki, mən istinad edəcəm, yəni də all forması vasitəsilə TR cədvəlinə və eyni qayda ilə bağlama sayını seçəcəm.
Mütərcəmi bağlayıram və OK-ya klik edirəm ki, mejəm hesablansın. Bu zaman artıq belə deyək, bizim istədiyimiz daha düzgün və daha doğru məlumatlar aşkar olunmuş olur.